Deməli bu iki çəyirtidir. Hardasa bağlarda var mı bilmirəm orada. And olsun Allah'a elə bir itin saadı var. Rovnu 2 tamamda gəlir abed vaxtı. Rovnu 2-0 oldu. İndi 5 dəqiqədir gəlir. Bir də gəlir səhər saat. Deməli biz 9-da işə gəlirik. Onun yarısı olur burada. Ha, sənin saadın var. Sən nətə dəqiq gəlirsən? Gözə gətirirəm yeməyi. Ta hər gün gəlir deyənə yemək alıb qoyuram. Yes. Ye. Yazığın balalarda var hardasa. Ye. Sabah seyir, bak 9.31. Onun yarısı budur, gəlib. Hop! Dəqiq vaxtı, hə? Nə dərsin? Hə, gözə gətirirəm. Dünənki kommentlərin hamısını oxudum. Allah hamımızın kömək olsun. Vallahi mən videonu ona görə qoymadım ki, mən bu itə yemək verirəm, ya neynirəm. Yəni, belə götürəndə borcumuzu verməliyik. Ona görə qoymuşdum ki, bu necə dəqiq vaxtla işləyir, saatla dəqiqə ilə. O özüm ölüm, indi gəlib. İndi gəlib, yana çəkdir. 9.33. Bir də gələcək, 2 də. Bir qardaş xahiş elədi ki, günorta gələndə çəkərsən, gəlib abedə, bax, Allahın adına and olsun, yanımda işləyən çenit dedi ki, usta gəldiyiz. Bax, 2-yə qalıb 1 dəqiqə. Lazım olsa dərinliyə geçsiniz. Söhbət burada 10 saatin vaxtın dəqiqəsində gəlməyinə gedir. Burada mənim çölü çəkən kameram da var. Burada vaxtla da göstərəm ki, o nə vaxt gəlir bu. Rovnu Bakidi gəlir. Privet! Yeməyini də hazır qoymuşam. Özüm ölüm, necə dəqiqə bə dəqiqə, sekunda sekund. Gəl. Sabah olsun, gəlim. Niye su tutarsın, şu qavla gedəcəm, dur, bağlar hardadır. Nə vəziyyətdir? Gəl, gəl, hardadır. Deyirlər, sən bu uca gedib gəlsən. Gel. Ha gel. Bu bağları. Burada. Ne demiştiniz yerine getirdim. Bağlar bunlardı. Yerlerin isteyledi. Hamsın koyruk buna. Bir görün. Ay ana bir ana dur görün. Ay bir görün olardı. Sen ne ağırlı itirmişsin ha? Hay testez gelsin ha? Bu Azerbaycan'ın en mevkülü dolu be. Maç gereğin. Kendi bağları için böyle dəyik işleyim sen. Gel uşaqları da götür gel bura. Kapatsın. Hey. Tanıştın.